Mən izləyən hər kəsə Allahın salamı olsun. Bugün mən sizə yeni il peçenəsi düzəldəcəm. Bu şəkildə görürsünüz, çox da gözəl alınıb. Yeni ildə stone üzərinə qoya bilərsiniz. Əgər siz də bu şəkildə peçeni düzəltmək istəyirsinizsə, kanalıma abunə olub, zil tonunu açıb qoyaq. Mənə dəstək olmuş olursunuz və siz də gələn yeni bildirimlərdə deməli, xəbərdar olub. Videolarımı izləyib, bəyənib, yorum yapıb, yəni yeni videoları izləyib, nə bir şey deyimi öyrənə bilərsiniz. Buyurun, izləyin. İzlədiyiniz üçün təşəkkür edirəm. Deməli, əvvəlcə peçinlərimizi düzəltmək üçün belə bir qalan çörək mi deyim, nə olsa. Belə əlavə edirik, yoxdursa ondan da istifadə edə bilərsiniz, fərq etməz. Daha sonra pesox əlavə edirik üzərinə, bir stəkan pesox əlavə etdik üzərinə, sonra bir ədəd yumurta əlavə edirik üzərinə. Üzərinə yumurtanı da əlavə etdim və üzərinə yumurtanı da əlavə etdikdən sonra üzərinə şonkamız var, bu da bizim arkadaşlar. Suxşunqa üzərinə əlavə edirik. Evdə suxşunqa var idi. Onu üzərinə əlavə edirəm. Bir yemək çıxışı da əlavə etdim. Arkadaşlar, burada suxşunqa məsələn. İki yemək qaşığı suxşunqa əlavə etdim üzərinə. İndi onu da su dökəndə düzəldəcək ki. Şonkan biraz 3 yemək qaşığı suxşonka 3 yemək qaşığı suxşonka əlavə etdim. Bəli, suxşonka əlavə etdikdən sonra 1 stəkan süd əlavə edirik üzərinə. İstanması üçün arkadaşlar. Və bunları yaxşıca belə bu şəkildə qarışdırırıq ki həm də köyəyimiz islansın arkadaşlar. Bu şəkildə islanmalıdır biraz. Biz başqa ərzaqlarımızı tökənə qədər bu qalacaqdır və islanacaqdır arkadaşlar. Artıq bildiğinizdə nə əlavə etdim? Deməli, bir stəkan evdə qalmış köyək fərq etməz. Daha sonra bir ədəd yumurta. Ağlı sağlı bildikdə bir stəkan süt. Daha sonra yemək qaşığı suxşonka əlavə etdim. Sonra əlavə etdim. Bunu əlavə etdim. Arkadaşlar, indi bunu yaxşıca biz əlimizlə bu şəkildə əzəcəyik. Və əzdikdən sonra içərisində zaten peçinimə mən həmişə qabatına vururam. Biz duz əlavə edəcəm. Arkadaşlar, duzu olsun deyə. Çox az miqdarda, bir kimlik qədər duz əlavə edəm. Daha sonra kakao əlavə edəcək bura biz. Qaşığını belə qoyuram. Arkadaşlar, elə üzərində bir xörək qaşığı kakao da əlavə etdim üzərinə. Bunları biz hamısını belə genələ yaxşı cana qarışırıq arkadaşlar. Bu hamısı yəni islanmalıdır belə deyək, ilməlidir deyərdim. Və hamısı bu şəkildə. Əslində, tam bu halını gəlməyə də bəyə mənə eləməli idim. Məndə olmadığına görə şəkildə eləsi oldum. Və arkadaşlar, bunu da içdən sonra üzərinə bilirsiniz, mən həmişə deməli, bir ədəd vanil əlavə edirəm peçinlərinə. O yüzden bir ədəd vanil də əlavə etdim. Və bir ədəd də qabartma tozu peçinlərinə əlavə edirəm. Bir şəkildə bir ədəd qabartma tozu əlavə edirəm. Və davuşduracaq. Və
ve biraz daha karıştırıp daha sonra indi un ilave edeceğiz. Daha sonra da un ilave edeceğiz arkadaşlar. Unumuzu. Yoğurma marketten geldim arkadaşlar. Herkese böyle diye. Bu önce bir isteçan olur. Şimdi bakacak yeterli mi? Onu yoğurulana kadar arkadaşlar yoğurulana kadar da un ilave edersiniz. Ve peçinizi yoğurmaya başlıyorsunuz. Yoğulana kadar salak edin ve peçinizi yoğurur. Peçinizi yoğurur. Yoğurduktan sonra inşallah görüşürüz. Arkadaşlar, həmin sufresi gələndə görsünüz, biraz da yağ əlavə etdim ki, yağlada bunu daha qəşəng yoğur. Bu şəkildə bir həmininiz alındı, baxın. Bu şəkildə. İndi bundan biz peçini düzəldəcəyik. Arkadaşlar, xaxol peçini həmininiz götürürük və həmşəki kimi üstünün üstünə doyurub. Başlayıq bunu düzeltməyə. Arkadaşlar, əvvəlcə qabına yapışmasın deyə mamı əlavə etmişəm bu şəkildə. İndi biz bunu yayacaq. Bu qaba mamı əlavə edəm və pekinlə mamıya batacaq. Pekinlə bu şəkildə yaydım və kəsirik. Kestiğimiz peçinleri manlıya batırdık. Şekilde bakırık. Ve bu şekilde düzülük. Hamısını bu şekilde yığacağım arkadaşlar. Birini göstereyim ben size. Deməli, şəkildə kəsəcəm. Qoxunum o qədər balacadır ki, yəni, əsas kəlbimiz böyük olsun. Və mamıya batırıq, arkadaşlar. Və bu şəkildə yürür. Hamısını verəcəm. Artıq bir listəmə bu şəkildə düzətmişəm, görürsünüz. Çox da gözəl alınır. İndi isə digər istəyimi zəldəcəm. Digər qabımı da bu şəkildə deməli bu şəkildə qoydum. Digər qabımı da manlı elədim. Və indi bunu biz belə deyil ki, var. Mən də çoxdanını almışdım. Buna batıracaq arkadaşlar. Peçinini dedi. İndi mən sizə göstərim deyini. Şekilde edeyim arkadaşlar daha sonra kimle özel arkadaşlar bakın beni bu şekilde ettim beni bu şekilde edebilirsiniz bakın ben tepsilerini müstahak güzeldim ve her tepsini de size göstermek istiyorum. Bu şəkildə də edə bilərsiniz, görürsünüz. Dediyim ki, istədiyim kimi də edə bilərsiniz. Fərq etməz. O da gözəl görsən, bu da gözəl görsən. Fərqli müxtəlif edin məncə. Rəng də bu rəngdə edə bilərsiniz. Hətta məndə rəng yox idi, bu şəkildə edə bilərsiniz. Əgər belə peçinlər görmək istəyirsinizsə, buyurun, mən necə düzətmişəm, izləyin. Bu da ikinci bir təfsimizdir, baxın. Bu ikinci tepsi tuttu. Hala yine hemen var. Üçüncüsünü de yiyeceğim. İnşallah tepsilerim çıktı. Arkadaşlar peçinlerimiz çıktı. Pişip artı. Ben size hemen göstereyim altında. İçini de göstereyim. Çok ısıtıdı. Bakın iki. Pişip yanıp.
Hemen size göstereyim. Ve diğerler de pişti. Onu da hemen size göstereceğim. Bakın arkadaşlar. Artık peçenelerimiz hazırdı. Size bu şekilde edeyim. Muş edin ve muş olsun. Çok da güzel alnı, kıt kıtlı supi peçenelerimiz var. Bu şekilde ederseniz siz de çok sevineceksiniz. Yani çok güzel olacak. Emin olun. Bu kadar demek istiyorum. Yeni peçenelerimiz hazırdır. Siz de edin, muş edin. Kanalıma abone olup beğenin. Ve kanalımı izlemeniz xahiş olunur. Bu benim için çok önemlidir. Ve muş edin. Siz de edin. Muş edin ve muş olsun. Muş olsun.